Qətər əmiri Şeyx Hamad bin Xəlifə Əl-Tani vəzifədən gedir. O, taxtacı oğlu Təmim bin Hamad Əl-Taniyə verib. Əmir Hamad bin Xəlifə ölkənin paytaxtı Dohada kral ailəsi ilə bir iclas keçirib. İclasda Hamad bin Xəlifə iqtidara oğlu Şeyx Təmim bin Hamadı keçirəcəyini açıqlayıb. Lakin bunun nə vaxt baş tutacağı ilə bağlı tarix açıqlanmayıb. Əmirin sabah mətbuata məsələ ilə bağlı açıqlamalar verəcəyi gözlənilir. Əmir bəyan edib ki, hakimiyyətə sonrakı nəsə təhvil verməyin zamanı yetişib. Hər zaman dövlət maraqlarını üstün tutduğunu söyləyən hökmdarın fikrincə, indi əmirliyin maraqları ölkə tarixində yeni səhifə açmağı tələb edir. Dövlət başçısı hesab edir ki, oğlu bu vəzifənin öhdəsindən gələcək. Qeyd edək ki, Hamad bin Xəlifə Əl-Tani 1995-ci ildən Qətər dövlətini idarə edir.